Qarabağ münaqişəsi zamanı baş vermiş ən dəhşətli hadisələrdən biridir. Bu soyqırıq zamanı Azərbaycan xalqı yüzlərlə şəhid vermişdi. Bu hadisə Azərbaycan və qardaş Türkiyədə Xocalı qətliamı Xocalı soyqırım kimi anılır. Ermənistanda isə bu əməliyyat Xocalı hadisəsi, Xocalı döyüşü terminləri ilə ifadə olunur. Qərb və dünya mətbuatı Xocalı qətliamı terminlə istifadə etməyə üstünlük verir. 26 fevral Xocalı günü, günlərin qarası, günlərin pisi, yayıldı ərşədə insanın ünü, Allah bağışlama, zümkar kəsir. Bir körpəyə bax, qolları sınır, insan da bu qədər, zalim varmış. Yox, daha dözmürəm, dözə bilmirəm, ayağım tutulub, gəzə bilmirəm. Gözlərim kör ola, görməyəydik yaş, bədəndən ayrılıb, tənha qalıb var. Uzaqda bir qızın gözü oyulub, biri dərisindən tamam soyulub. Ah, nələr çəkirəm, yanır bu ürək. Şimdi sansınız alınsın gerek. Hani bu dünyada adalet hani? Ne güne koyarmış insan insanı? Elini bana ver, ey koca ana. Boy kömök eyleyim, kaçak bir yana. Belki ihlas edebildim ben seni. Odur ki bana ver, tuz ol elini. Atın gülleleri, durmadan yine. Hamınız birlikte düşman üstüne. Ölsek şehit olup, ucalarık biz. Yaşarsak sona dek vuruşarık biz. Unutmaz milletim vətənim məni. Yaşadan her zaman yaşadan məni. Herkes öləcəkdir, ölüm bir haqdır. Vətən üçün ölənlər yaşayacaqdır. Güldülər üstünə quduz kimi, at kimi. Şumladılar yer kimi, qırdılar ağac kimi. Dağıtdılar çöllərə əsir yalavac kimi, səni qaldıranmazsam başım üstə tac kimi, tarixin yaddaşında çətin qalxam ucalım, Xocalım ay Xocalım. Günahsız kəslərin məhv olmasına bu gecə ağladı, ulduzda, ayda, təbiət özü də qara giyindi, bir tək ermənilər güldü sevindi, erməni bir quduz itmiş Allah, insanlıq adını itilmiş Allah. Öldün ölümün acabı nəs qərar? Xalqımız hər zaman qədrini bilir. Şəhidsən, sadəcə bir zirvədəsən. Bu xalqın millətin ürəyindəsən.